Biz öyle bir evladıyız ki, yani o nəinki bu ailənin, bu elin, obanın, bütün qohumları mənim sevimlisidir. Yani bütün qohumlar, bu bibilər, əmlər, dayılardan, belə bir ki, hər öz evladından əlavə Pərvizin də yeri vardı hər bir halıdır. O özü onu kazanmışdı, çox şirin uşağıdır, çox vətənpərvər uşağıdır. Burada da şəkildən görürsün, bak bu birinci sinifə gedəndədir, o da son zəngdə. Birinci sinifə gedəndə onun qalstuğunda bayraq şəkli var, görürsünüz. Son zəngdə də bayrağı bökülür. Həmişə də deyirdi ki, Lələbə təpə hadisələrindən sonra həmişə deyirdi ki, mən dəskərliyə gedəndə bir təpəyədə bayrağı mən sancacağım. Yəni bu uşağın elə bir ki, yəni arzusuydu, elə istəyirdi. Yəni bu, şəhid olduğuna görə deyilən sözlər deyil bu. Bu, onun doğduğu boya başa çatır, ocaqda bu belə bir vətənpərvər mühit tərbiyə olunub ki, o fikirə, o xəyala, yəni o arzularla yaşayır o. Yəni, ümumiyyətlə bizim ata ocağıdır burada. Yəni, bizdə vətənpərvərlik istəyəm ki, yüksək olur. İstər döyüş qismət olur döyüşdə, istəyir adi həyatda. Biz həmişə vətəni öncə bilmişik. Hal-hazırda mənim oğlum da, yəni, bir dəqiqə cəhbədədir, yəni sonradan gidib, 29 sentyabrda gidib, bu dəqiqədə oradadır. Bütün bizim uşaqların içində ən yaxşı münasibət həmin onların ikisinin arasında olur. Çox mehriban olurlar, çəklişləri çox var, şəkilləri çox var. Yəni ikisi də həddindən artıq vətənpərvər uşaqlardır. Pərviz çox şirin uşaqdır, çox hər şeyə maraq aparan, hər şeyə həvəs aparan. Qonşular indi burada, onun taytış qonşular var, uşaqlar. Onlar dövr olaraq gəlirlər, gedirlər də. Həmişə deyirlər ki, yox, biz inanmırıq, o gələcək. Haradasa bir də görürsünüz ki, zəng vuracaq. Yəni o dərəcədə aktiv uşaq idi. İnanmırlar ki, onun şəhid olmağına. Ancaq müharibənin üzü soyuldu, silahın üzü soyuldu. Yəni artilleriya zərbəsi ilə bunlar şəhid olublar. Yəni düşmənə müqavimət göstərəndə, aynı ikisində düşmən orada istiqamətində əks hücuma keçəndə bunlar onların qarşısına çıxıblar, yəni güclü müqavimət göstəriblər. Düşmən də bunların yerini aşkar edib, ora artilleriya zərbəsinə tutub. Şəhidliyi belə olub.